Deməli, usulül iman dərslərinə devam edirik. Yəni, Allah'ın izniyle dünən birinci dərs idi, bugün də ikinci dərs. Yəni, əgər kim istəsə bu silsiləni yəni, davamiyyətli şəkildə baxsın, yəni, keçən dərsi izləyə bilər, hansı ki, yəni, kanallara qoyulur. Deməli, usulül iman dünənki mövzuları təkrar olsun deyə təkrarlayaq. Yəni, iman, dedik ki, əhl-i sünnə və cəmaya görə iman nədir? Qovul və əməldir. Necə ki, deyik, Buxari rahimullah, yəni mindən çox alimlərdən gətirir, yəni icmadır bu məsələ. Mindən çox müxtəlif ölkələrinin alimlərindən gətirir ki, əl-iman qovlun və əməl. İman qovl və əməldir. Qovl nədir? Söz, əməl, əməl. Yəni qovl deyəndə, dilin söz deyəndə, dilin sözü və qəlbin sözü. Qəlbin sözü nədir? Qəlbin sözü təsdiq. Qəlbin sözü təsdiqdir. Dilin sözü şəhadətu an la ilahe illallah. Yəni kəlməni iqrar etmək, yəni şəhadət kəlməsini demək. Bir də var qəlbin əməlləri və cavahirlərin əməlləri. Qəlbin əməllərinin də usulu üçdür. Dedik ki, onlar hansılardır? Sevgi, ümid və qorxu. Sevgi, ümid, qorxu və başqa əməllər, yəni qəlb əməlləri. Və dedik ki, iman, yəni əhlisin oğul cəmaya görə tərifi odur ki, necə ki Allah Rəsulü sallallahu əleyhi və səlləm yəni hədisdə tərif edir imanı və deyir ki, əl-imanu bid'un və səb'una şübətən fə'aləhə qovlu la ilhəllə və ədnəhə imətətəl əzə, əzə anit tariq əl-həyəu şübətun minəl iman. Deyir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem iman ən üstünü la ilhəllə sözüdür və ən aşağısı insanlara əziyyət verən şeyi aradan qaldırmaqdır. Və sonra deyir ki, həyə da imandan bir şöbədir. Və fikir verin, Allah Rəsulü sallallahu aleyhi ve sellem tərif edir. Deyir ki, iman sözdür. Sən qovlu la ilahe illallah ən yuxarısı. Deməli, iman sözdür. Və sonra deyir ki, insanlara əziyyət verən şeyi ortadan qaldırmaqdır. Deməli, söz və əməldir. Elə deyil mi? Və sonra qəlbə işarə edir. Əl-həyəun şöbətun minəl iman. Həyə da imandan bir şöbədir. Yəni, qəlb əməlləri də, qəlb də imandandır. Elə deyil mi? Deməli, dillə demək, qəlblə təsdiq eləmək. Əzalarla yerinə yetirməkdir. Artar və əzalar. Hədisdə artar və əzalara dəlil nədir? Kim deyər? Azar suratın üçün qədər. Yox, burada deyir ki, sən ən yuxarısı deyir, lə ilahə illallahdır. Yəni, yuxarısı deyirsə və aşağısı deyir. Deməli, 70 neçə şöbədən ibarətdir. Artır, deməli, neyin yer? Azalır. Ona görə əhlisin növəl cəmanın etiqadından ki, iman artar və azalar. İman artıb azalar. Bu, əhl-i sünnə və cəmaada imanın usullarından. Və həmçinin dərsin axırında nədən danışdıq? Danışdıq İslam dinin bəzi xüsusiyyətlərindən. Və onu tamamlayırıq. Və dünən dedik ki, İslam dini o dindir ki, Allah Taala bu dini Muhammed sallallahu əleyhi və səlləmdən göndərib və dinlərə xətm edib. Və yəni qullarına nemət olaraq tamamlayıb və onlara din olaraq İslamı razı qalıb və heç kimdən bu dindən başqa heç bir din qəbul olunmayacaq. Və dəlilləri də bunun o idi ki, Allah təala ki, Muhammed sizin içərinizdə olan heç kəsin atası deyil, rəsulların, lakin və ləkin Rasulullah və xatəmən nəbiyin, Allahın rəsulu və nəbilərin sonuncusudur. Deməli, Muhammed sallallahu aleyhi ve selləmdən sonra nə rəsul, nə nəbi olmayacaq. Çünki burada nəbilərin sonuncusu dedisə, nəbi yoxdur, deməli, rəsul da yox. Çünki hər rəsul nədir? Nəbidir. Bəzi zənədiqalar deyirlər ki, zındıqlar deyirlər ki, biz Muhammed Rasuluydu, biz nəbiyik. Və Allah Allah təala deyir, xatəmən nəbiyin. Və bəzilər təhrif edir burada, xatim deyir. Xatimin nəbiyin, yəni nəbilərin üzüyü. Xatim, amma o bu nədir? Bu təfsir batil təfsirdir. Yəni xatəmən nəbiyin, yəni nəbilərin sonuncusudur, sonuncu mənası. Həmişə Allah təala buyurur ki, "Əl-yevmə əkməltu ləkum dinəkum və ətməmtu əleykum ni'məti və rəḍitu ləkum əl-islamə dīnə." Bu gün sizin dininizi kamil etdim. Bu İslam dinin xüsusiyyətləridir. Bunlara diqqət edin. Və insanlar arasında deyəndə bu xüsusiyyətləri gərək əzbər biləsən. Allah təala deyir ki, bu gün sizin dininizi nələdim? Kamil etdim. Din kamildir. Və sonra deyir ki, sizə olan nemətimi tamamladım. Və sizə din olaraq İslamı razı qaldım. Və sonra Allah təala deyir ki, innə din indəllahi İslam. Allah qatında yalnız din hansıdır? İslam dinidir. Və başqa ayda Allah təala buyurur ki, kim İslamdan başqa bir din ardınca gedərsə, o din ondan qəbul olmaz, o şəxs axirətdə zərər çəkənlərdən olar. Ona görə İslam nemətinə görə Allaha həmd olsun. Vallahi, həqiqətən bu böyük bir nemətdir.
Ve sonra dedik ki, bu din Allah Resulü sallallahu aleyhi ve sellem bu dinle bütün insanlara gönderilir. Bunun delili hansıydı? قُلْ يَا اَيُّهَا النَّاسُ اِنِّي رَسُولُ اللّٰهِ اِلَيْكُمْ جَمِيعًا. Ve hemen ayeni delili getirdik ki, ey insanlar, Allah Teala dedi ki, denen ki, ey Muhammed, ey insanlar, ben sizin hamınıza olan Allah'ın neyim? Resulluyum. Ve hemçinin Sahih-i Müslim'de geçen hadisi de getirdik ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, وَالَّذِي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ لَا يُؤْمِنُ بِي مِنْ هَذِهِ لَا يَسْمَعُ بِي مِنْ هَذِهِ الْاُمَّةِ يَهُودِيُّ وَلَا نَصْرَيُّ ثُمَّ لَمْ يُؤْمِنْ بِاللَّذِي اُرْسِلْتِ بِي اِلَّا كَانَ مِنْ أَصْحَابِ النَّارِ. İki, nefsim elinde olana and olsun ki, deyir ki, məni, o Yahudi ki, o xaçpərəz ki, məni eşidib, mənə iman gətirməyəcək, o haradadır? Cəhənnəm əhlindəndir. Ondan qəbul olunmayacaq. Və İslam dininin xüsusiyyətlərindən biri odur ki, həmçinin bu bugünkü dərsimizin mövzusudur. Ədinul İslam mutadamminun li cəmi'il məsalih illəti tadammənət əl-ədiyanu səbiqə. Bütün keçmiş dinlərin əhatə elədiyi məsləhətləri tək İslam özündə əhatə eləyib. Bütün keçmiş dinlər, nə qədər dinlər keçibsə, onların hamısının məsləhətləri İslam dinində var və artıq da əskik deyil. Və həmçinin İslam dini onlardan seçilir nə ilə? Çünki İslam dini hər zaman, hər məkan və hər ümmət üçün keçərlidir. Və diqqətli olun. Bu çox yaxşı faydadır. Cəki İbn-i Hüseymi Rahimallah bunu şərhində gətirir. Süleymanın şərhində deyir ki, mütəməyyüzün aleyhə bi kovnihə salihən li kulli zəmanin və məkanin və ümmə. Deyir ki, İslam onlardan seçilir hər zaman, hər məkan və hər ümmət üçün keçərli olmasına görə. Necə ki, Allah Teala buyurur ki, وَاَنْزَلْنَا اِلَيْكَ الْكِتَابَ بِالْحَقِّ مُصَدِّقًا لِمَا بَيْنَ يَدَيْهِ مِنَ الْكِتَابِ وَمُهَيْمِنًا عَلَيْهِ. Deyir ki, biz sənə kitabı haqq olaraq nazil etdik və əvvəlki kitabları təsdiqləyən olaraq nazil etdik ki, və həmçinin bu kitab deyir, مُهَيْمِنًا عَلَيْهِ. Yəni, obisi şəriətləri, obisi kitabları nə inir? Hökmünü ləğv edir. Və İslam gəldi, İslama uyğun nəsə, uyğun deyilsə, onun hökmü İslamla nədir? Ləğvdir. Ləğv. İslam ləğv eləyib. Nəsx eləyib onların hamısını. Ona görə İslam deyin, obisi dinlər nə inir? Nəsx eləyir. Çünki o dinlər kimindir? Allahın, Allah Azze ve Celle'nin. Rasulları göndərən kimdir? Allah Azze ve Celle. Allah Azze ve Celle axırıncı İslam dinini göndərib və deyib ki, o Musa Aleyhisselam dini, İsa Aleyhisselam dini və bütün Peyğəmbər, onları ləğv edirəm, bir dənə İslamı qoyuram və bütün insanlar bu dinə tabi olsun. Çünki bu bütün dünyaya göndərilən, yəni nədir? Peyğəmbər. Və həmçin Allah Resulü Sallallahu Aleyhi ve Sellem, baxın, Allah Teala yer üzərinə Peyğəmbərlərə qəbul qoyur. Yəni, kim ki Muhammed sallallahu aleyhi ve sellemin peyğəmbərliyinə şübhə edir, ona deyən ki, bax, Allah Teala Musaya qəbul qoyub, İsa'ya qəbul qoyub. Və həmçin Muhammed peyğəmbər sallallahu aleyhi ve sellem nə qoyub? Qəbul qoyub sallallahu aleyhi ve sellem. Hətta Muhammed sallallahu aleyhi ve sellemə qoyduğu qəbul, bütün peyğəmbərlərə qoyduğu qəbuldan nədir? Daha böyükdür, daha bərəkətlidir. Çünki biz bilirik ki, dünyanın hər tərəfində müsəlmanlar var, hər tərəfində müsəlmanlar yayılırlar yəni. Və demək olar ki, yəni müsəlmanlar yəni olmayan yer üzərində yoxdur. Bu da Allah Təalanın Məhəmməd sallallahu əleyhi və səlləmə qəbul qoymağının yəni nə idi? Açıq-aşka təzahürüdür. Bax, həmçinin Allah Təala deyir ki, Qurani Kərimdə 1400 il bundan qabaqdır ki, "Və rafa'nə ləkə zikrak." Ey Məhəmməd, sənin zikrini ucaldacağıq. Həqiqətən bugünkü gündə görürük ki, elə bir saniyə yoxdur ki, yer üzərində Məhəmməd sallallahu əleyhi və səlləmin adı orada çəkilməsin. Təsəvvür edin ki, yer üzərində hər saniyədə nə var? Azanlar var. Və hər azanda da Muhammedə Rasulullah kəlməsi var. Elə deyilmi? Əşhədu ən lə, əşhədu ənnə Muhammedə Rasulullah. Əşhədu. Təsəvvür edin ki, burada namazın vaxtı gelir. Bir dəqiqə sonra başqa yerə gelir. Bir dəqiqə sonra başqa yerə gelir. Belə bütün dünyada onlarla Muhammedə Rasulullah, yüzlərlə Muhammedə Rasulullah sözləri var. Təsəvvürlə, bir meridiyanda, coğrafiyanı kim yaxşı bilirsə, bir meridiyanda onlarla ölkə var, yüzlərlə kəndlər var, yüzlərlə şəhərlər var. Və hər əslində də yüzlərlə, minlərlə, milyonlarla müsəlmanlar var. Və hamısı təsəvvür elə azan verir. Həmin meridiyanda vaxtı gəlib çatanda. Nə deyilmi? Və biz bilirik ki, bir meridiyan bir saat qurşağıdır da və həmin saat qurşağına gəlib vaxtı çatanda azan vaxtı olur. Minlərlə kəndlərdə müsəlmanlar
azan verirlər. Gör, Allah Teala Muhammed sallallahu aleyhi ve sellem'e necə dünyada qəbul qoyur. Ve hele bir yeri yoxdur ki, dünyada oraya gedirsən, müsəlman tapmayasan orada. Azan verib, namazını qılan müsəlmanlar var, məhcidlər var, Allah bərəkət qoyur. Ve həmçinin burada əlavə bir fayda var. Diqqətli olmaq lazım bu faydaya. Bu o demək deyil ki, İslam dini hər zaman, hər məkan, hər ümmət üçün keçərlidir. Bu o demək deyil ki, hər kəs İslamı özünə uyğunlaşdırmalıdır. Yox, bu İslam dini düzgün başa düşmək deyil. Hər kəs İslama uyğunlaşmalıdır. İslamın qanunlarına uyğunlaşmalıdır. Deməli deyil ki, indi İslam belə olmalıdır, belə yox. Sən elə olmalı deyilsən. Sən İslama görə uyğunlaşmalısan, İslam sənə görə yox. İslam hər vaxt, hər zaman, hər ümmət üçün keçərlidir. Allah Azze ve Celle elminin böyüklüyündən, elminin kamilliyindən 1400 il qabaq elə bir qayda qanunlar qoyub ki, bugünkü gündə də bütün bu deyək, yəni, ixtiralar əsri üçün də keçərlidir. Və heç kim yəni, işgəl törətmir, problem eləyə bilməz. Çünki İslam keçərlidir. Amma heç kim deyə bilməz ki, İslamı biz özümüzə uyğun eləyəcəyik. Yox, İslam, sən İslama uyğun olmasan, və əgər sən İslama uyğun olarsansa, sənin üçün, ümmətin üçün, zamanın üçün, məkanın üçün salih olar İslam. Doğru olar, yaxşı olar. Amma sən İslam, yəni, özü İslama uyğun etməli deyilsən. Bax, əgər kim deyərsə ki, İslam mənə uyğun olmalıdır, təsəvvür elə, o adamın ağlında ziddiyyət var. Nəyə görə? Çünki biz bilirik ki, hər insan bir ağla qulluq edir. Əgər hər kəs desə ki, İslam mənə uyğun olsun, onda olacaq 100 milyon dənə İslam. Elə deyilmi? Amma İslam dini kimə uyğun olur? Yəni, hamı İslam dininə uyğun olmalıdır. İslamda qayda qanunlar var. Quran var, sünnə var. Hamı İslama uyğun olsa, hər şey yaxşı olar. Hamı da bir nöqtəyə vurar, hər kəs də eyni sözü deyər, ixtilaf da olmaz. Amma desə ki, İslam mənə uyğun olmalıdır, bu nədir? Batil bir sözdür. Ona görə, yəni, o kəslər ki, deyirlər ki, İslam yəni, bizim dövrümüzə uyğunlaşmalıdır, onlar səhv deyirlər. Yəni, İslam sənə dövrüvə uyğundur, amma sən İslama nə olmalsan, İslamın qanunlarına uyğun olmalsan. Belə. Və həmçinin İslam dini, huwa dinul dinul haqq allazi dammana Allahu ta'ala liman tamassaka bihi haqqa tamassuki an yansurahu. Deyir ki, bu elə bir dindir ki, İslam dininin xüsusiyyətlərindən. Kim bu dinə düzgün əməl edərsə, Allah Taala zamin durub. Zamin durub ki, ona kömək eləyəcəm. Onu başqalarının üzərinə hakim eləyəcəm. Necə ki Allah Taala buyurur ki, huwa allazi arsala rasulahu bil huda wa dinil haqq liyuzhirahu ala dini kulli. Velau karihal müşrikun. Deyir ki, o Allah ki, yəni peyğəmbərini hidayətlə və haqq dinlə göndərib, diqqətli olun, hidayət və haqq dinlə. Bu din iki şeydir. Hidayət və haqq din. Hidayət kim deyər, nədir? Ha, Yusuf? Faydalı ilim. Hidayət faydalı ilimdir. Haqq din, salih əməldir. Yəni, bu din iki şeydən ibarətdir. Faydalı ilimdən və salih əməldən. Ona görə kim özündə faydalı ilim və salih əməli cəm eləyərsə, bu dinə əməl etmiş olar. Əgər yox, kimdə ki elm öyrənmə yoxdur və əməl etmə yoxdur, onda yəni dinə əməl etmək də yoxdur. Əgər kim belə eləyərsə, Allah Taala nə deyir? Liyuzhirahu ala dini kulli. Bütün dinlərə bu dinin eləyəcək, üstün eləyəcək. Velau karihal müşrikun. Müşriklər istəməsələr də, ikrah eləsələr belə. Və sonra Allah Taala nə deyir? Deyir ki, va'adallahu allazina amanu minkum wa amilus salihat la yastakhlifannakum fil ardi kama istakhlafa allazina min qablikum wa liyumak. Deyir ki, Allah vəd verib sizə, vəd. Allah vədinə heç vaxt xilaf çıxmaz. Desəl Allah vəd verib. Əl-xulfu fil vaid manqasa. Vəddə xilaf çıxmaq naqislikdir, qaydadır. Allah heç vaxt vədinə xilaf çıxmaz. Bil ki, yəqindir bu vəd. Deyir ki, Allah sizdən iman gətirib, salih əməllər görənlərə xəlifəlik vəd edir. Yer üzərində xəlifəlik. Kəməstəxləfə ləzinə min qablikum. Necə ki, sizdən əvvəlkilər bu xəlifəliyi əldə elədilər. Və sonra deyir ki, وَلِيُمَكِّنَنَّ لَهُمْ دِينَهُمْ أَلَّذِي ارْتَضَى لَهُمْ. Deyir və onların razı qaldığı dini onlar üçün möhkəmləndirər. Sən bu dindən razı deyilsən, əgər bu dinlə düzgün şəkildə əməl edilsən, Allah sənin dinini möhkəmləndirəcək. Və bu, həm ictimai cəhətdən, həm də şəxsi cəhətdəndir. Əgər sən öz dinivin, öz təqvavın, Allah qatında dərəcəvin yüksəlmək istəyirsənsə, onda Allahın dininə əməl elə. Allah deyən kimi əməl elə. Yoxsa əksi olacaq, alçalma olacaq. Amma Allahın dininə əməl eləsən, Allah səni eləyəcək?
xəlifə eləyəcək. Allah səni ucaldacaq. Və sonra deyir ki, وَلِيُبَدِّلَنَّهُمْ مِنْ بَعْدِ خَوْفِهِمْ اَمْنًا Subhanallah. Faydaya baxın buradakı. Deyir ki, onlardır qorxandan sonra, qorxulardan sonra onlar Allah'a əmin amanlıq verəcək. Kim bu dinə əmin eləyərsə? Əmin amanlıq. Qorxudan sonra əmin amanlıq. Və sonra deyir ki, يَعْبُدُونَنِي لَا يُشْرِكُونَ بِي شَيْءًا Baxın, burası ən mühüm yerdir ki, hansı ki məxluqat buna görə yaranıb. Deyir ki, يَعْبُدُونَنِي Yalnız mənə ibadət edin, mənə heç nə şərik qoşma. Yəni, tohid, əsas tohiddir. Deyir ki, وَمَنْ كَفَرَ بَعْدَ ذَٰلِكَ Kim bundan sonra küfür edərsə, فَاُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ Əsl fasiqlər də onlar. Yəni, kim bunlardan sonra, bu boyda nəsiyyətdən sonra, bu boyda Allahın vədindən sonra buna əməl etməzsə, əsl fasiqlər onlardır. Əsl elə həlakətə layiq olanlar onlardır. Və sonra İslam dininin xüsusiyyətlərindən İslam dini həm əqidədir, həm şəriətdir. İslam dini həm əqidə, həm şəriət. Əqidə nədir? Yalnız qəlblə bağlı olan məsələlər. Yəni sənin bilməsi vacib olduğun məsələlər. Etiqad eləyib qəlbdə düyünləməsi vacib olduğu məsələlər. Şəriət nədir? Şəriət nədir? Şəriətdir, yəni əməllərdir. Yəni əmrlər və qadağalar. Ona görə imanın tərifində demişdik, iman lüğəti cəhətdən təsdiq olsa da, şəri cəhətdən təsdiq və ziyadədir. Yəni, iqrardır. Çünki təsdiq yalnız xəbərlərdə olur. Təsdiq yalnız xəbərlərdə olur. Amma iqrar həm xəbərlərdə olur, həm əmirlər və qadağalarda olur. Baxın, Allah sana nə deyir? Deyir ki, وَتَمَّتْ كَلِمَتُ رَبِّكَ صِدْقًا وَعَدْلًا Rəbbinin kəlimələri sıdq olaraq, doğru olaraq və adil olaraq tamamlandı. Alimlər deyirlər ki, təfsir alim, sıdqan fil əxbar, xəbərləri doğrudur, adilən fil əhkəm, hökümləri də ədalətlidir. Nəyə görə hökümlərə sıdq demədi? Çünki hökümlərdə sıdq sözü keçərli deyil. Çünki hökümlər nə olur? Adil olur. Çünki biz müsəlman olaraq xəbərləri təsdiq eləməliyik, bizə verilən əmr və qadağalarını inməliyik, iqrar eləməliyik. Təsdiq yox, ha, iqrar. Çünki təsdiq xəbərlərdə olur. Misal üçün deyirlər ki, deyirlər, Abdussəməd gəldi. Əgər həqiqə gəlibsə, deyirsən ki, doğrudur. Təsdiqləyirsən, deyilmi? Amma deyirəm ki, Abdussəməd, get o şeyi gətir, gəl bura, zəhmət olmasa. Sən mənə deyə bilərsən ki, doğru dedin. Yox, deyəcəksən ki, yaxşı, baş üstə. Ya deyəcəksən ki, baş üstə gəyib gətirəcəksən, ya da deyəcəksən ki, gətirmirəm. Deməli, əmri yerinə yetirmək üçün nə lazımdır? İqrar lazımdır, təsdiq lazım deyil. Aydındır mı? Bax, əmirdir, qadağadır. Onları yəni yerinə yetirmək üçün iqrar lazımdır. Onları qəbul etmək üçün iqrar lazımdır. Təsdiq yox. Təsdiq xəbərlərdə olur. Bizə Nuh haqqında xəbər verilib. Biz təsdiq eləyirik. Keçmiş ümmətlər haqqında xəbər verilib, təsdiq eləyirik. Amma bizə deyəndə ki, aqimussalə Allah təala, biz demirik ki, doğru dedin ya Rəbbim. Demirik, deyirik, nə? Baş üstə ey Rəbbim. Elə deyilmi? Yəni yerinə yetiririk ey Rəbbim. Yerinə yetirirsən, nə edirsən? İqrar edirsən, iqrar. Ona görə iman təsdiq və ziyadədir. Yəni iman iqrardır. Yəni həm təsdiqdir, həm də ziyadədir. Yəni iqrar. Çünki iqrar həm təsdiq xəbərlərə girir, həm də əmr və qadağalara girir. Aydındır bu mövzu, yoxsa yox burası? Kimə aydın olmasa dərsdən sonra sual verə bilər. Fəhuvə kəminun fi əqidətihi və şəraihi. İslam dini əqidəsində və şəriətində kamildir. Bu kəlimə çox əzəmətli bir kəlimədir. Yəni necə? İslam dininin əqidəsində heç kim zərrə qədər naqislik tapa bilməz. Allah vəd eləyib, Allah təhdid eləyib. Deyib ki, kim naqislik tapırsa, sübut eləsin. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm. İslam dini şəriətində, əməllərində kamildir. Heç kim naqislik tapa bilməz. Zərrə qədər olsun İslam dinində naqislik yoxdur. Və həqiqətən də iddia eləyənlər yalançı olaraq qalıblar. Dünən mən bir dərsdə bir şey dedim, həmin faydanı tamamlamadım. Birbaşa mövzuya keçdim. Və ayədə gətirmişdim ki, birinci iman haqqında deməli Allah təala buyurur ki, وَكَزَٰلِكَ أَوْحَيْنَا رُوحًا مِنْ أَمْرِنَا مَا كُنْتَ تَدْرِي مَا الْكِتَابُ وَلَا الْإِيمَانُ وَلَكِنْ جَعَلْنَاهُ نُورًا نَهْدِي بِهِ مَنْ نَشَاءُ مِنْ عِبَادِنَا وَإِنَّكَ لَتَهْدِي إِلَى صِرَاطٍ مُسْتَقِيمٍ Yəni bu sənə nazil etdiyimiz ruhdur və sən bundan qabaq nə kitab, nə də iman, nə olan şey bilmirdin. Və deyir, biz bu kitabla nurdur, qullarımızı hidayət edirik. Və sonra deyir ki, sən həqiqətən doğru yola hidayət edənsən. Amma başqa ayədə nə deyir? Deyir ki, sən doğru yola hidayət edə, yəni sən sevdiyini hidayət edə bilməzsən.
Biz demiş, dünən demişdik ki, dərsdə Quranda ziddiyyət yoxdur. Yaxşı, bir yerdə deyir ki, Allah Teala, sən həqiqətən doğru yola hidayət edənsən. Bir yerdə deyir ki, sən sevdiyini hidayət edə bilməzsən. Necə cavab verə bilərsən? Sevdiyini? Bəli. Kim cavab verə bilər? Necədir burada cavab? Yerinə görə. Bəli. Bir yerdə deyir, sən hidayət edənsən. O birisi yerdə deyir ki, sən sevdiyini hidayət edəməzsən. Demək, burada hidayət iki növdür. Hidayət iki növdür burada. Biri var, hidayət, irşad və bəyan. Onu sən də eləyə bilərsən, mən də eləyə bilərəm, bütün möminlər də eləyə bilər, alimlər eləyir, peyğəmbərlər eləyir. Necə ki, Allah təala deyir ki, فَأَمَّ ثَمُودَ فَهَدَيْنَهُمْ Samud qövmünü hidayət etmişdik. Amma onlar hidayət olmuşdular mı? Yox, Allah təala deyir, hidayət etmişdik. Yəni, dəlillərimizi onlara çatdırmışdıq. Buna deyilər, irşad və bəyan, bəyan etmək, çatdırmaq dəlilləri. Sonra Allah təala deyir ki, فَاسْتَحَبُّ الْعَمَى عَلَى الْهُدَى Deyir ki, onlar körluğu hidayətdən üstün tutdular. Yəni, onlar hidayət olmadılar. Amma qabaqda nədir? Hidayət etmişdik. Yəni, burada hidayət deyəndə dəlilləri çatdırmaq nəzərət olur. Və Allah Rasulü sallallahu aleyhi ve sellem, Allah təala deyəndə ki, وَاِنَّكَ لَتَهْدِي اِلَى صِرَاطِ الْمُسْتَقِيمِ Yəni, sən sırat-ı müstəqimə hidayət edənsən, o mənada ki, yəni, sən insanları bəyan edənsən, çatdıransan. Necə ki, Allah təala başqa ayda buyurur ki, bu ayı Quranlara rəhdiyədir. وَاَنْزَلْنَا اِلَيْكَ الزِّكْرَى Sənə, ey Muhammed, zikir verdik. لِتُبَيِّنَ لِنَّاسِ مَنْ نُزِلَ اِلَيْهِمْ İnsanlara nazil olanı açıqlayasan deyə, Qur'anı açıqlayasan. Yəni, sənə sünnə verdik, insanlara nazil olan Qur'anı açıqlayasan deyə. Ki, açıqlayan kimdir? Sünnə. Ona görə sünnə Qur'anın mutlaqının müqayyədidir. Yəni, mütləq gələn, qeydsiz gələn şeylər Qur'an, sünnədə qeydi gəlib. Mücməl gələn şeylər, görürsən, sünnədə bəyanı gəlib. Elə şeylər var ki, misal üçün, aqimus salə. Allah təala deyir ki, namaz qıl, mücməldir. Amma bəyanı hardadır? Sünnədə. Necə qıl, nə tərəfə qıl, hansı tərəfə dayan, dəstəmazı necə al, aydın mı? Hamısının bəyanı harda gəlib? Sünnədə. Həmçün, ümumi xüsusudur. Elə şey var ki, ümumi gəlib Quranda. Onun xüsusiləşdirən nədir? Sünnədə. Ona görə sünnə Quransız, yəni təsəvvür olunmur. Və İslam dinini, yəni əqidə olaraq, şəriət olaraq İslam dini tovhidi əmr eləyir, şirki qadağan eləyir. Sidqi əmr eləyir, kəzbi, yalanı qadağan edir. İslam dini ədaləti əmr edir, ədalətsizliyi qadağan edir. Və həmçinin İslam dini əmanətə, əmanəti əmr edir, yəni əmanətə xəyanət etməməyi, yəni əmr edir, xəyanəti isə nəyir, qadağan edir. Və həmçinin əhdə vəfalı olmağı əmr edir, amma əhdə vəfasızlıq eləməyi, qadr eləməyi nəyir, qadağan edir. Və həmçinin valideynlərə yaxşılıq eləməyə əmr eləyir və valideynlərin üzünə ağ olmağı qadağan eləyir. Və həmçinin qohumluq münasibətlərini birləşdirməyə əmr eləyir və qohumluq münasibətlərini kəsməyə qadağan eləyir. Və həmçinin qonşuluq, gözəl qonşuluq münasibətləri qurmağı əmr eləyir, qonşuluq münasibətlərində pis olmağı qadağan eləyir. Ümumən İslam dini bütün pis əxlaqlardan çəkindirir, ən gözəl əxlaqları nə eləyir? Əmr eləyir. Və bütün pis əxlaqları qadağan eləyir. Ona görə Allah Teala nə deyir Quran-ı Kərimdə? İnna Allaha ya'muru bil adli. Allah Teala ədaləti əmr eləyir. Vel ihsani və itaizil qurbə və yənha anil fəhşai vel munkar vel bəği ya'idukum la'allakum tezekkerun. Allah Teala ədaləti, ihsanı, yaxşılıq eləməyi və həmçinin qohumluq münasibətlərini birləşdirməyi əmr edir. Və yənha anil fəhşai vel munkar. Fuhuş işləri, münkar işləri qadağan eləyir. Bəği, həddi aşmağı qadağan edir və sizə nəsihət eləyir ki, bəlkə siz təzəkkərun, bəlkə siz xatırlayasınız, zikr edəsiniz, islah olasınız. Bu qədər kifayətdir. Allah bir daha doğrusuna, Allah təala istəyirəm ki, bizi İslam dininin üzərində sabit eləsin. Bizi doğru yolla, Muhammed sallallahu əleyhi və səlləm və sahabelərin yoluna gedən qullarından eləsin. Və axiru da'vana, elhamdülillahi rabbil aləmin, subhanəkallahumma hamdik, əşhadu an la ilaha illa əntə, əstəğfiruka və tubu ilayk.